Salam əziz tamaşaçılarımız, firmamızın yeni efiri ilə hər birinizi xoş gördük. Əlbəttə ki, bugün də yeni müsahibim var. Orxan, xoş gördük sizi bu fərqli məkanda. Necəsiniz? Necə istəyir sözünüzü? Çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Mən də yaxşıyam. Orxan baxmayaraq ki, yaxşıyam deyir. Amma mən deyərdim ki, Orxan əvvəlki Orxan deyil. Düzdür, Orxan firmamıza gələndə onda da sakit iştirakçı idi, qaynayıb qarışmırdı. Daha sonra oğlanlar qrupu yarandı, baxmayaraq ki, onlar bunu inkar edirlər. Həmin oğlanlar qrupuna üzv oldu Orxan. Qızlara qarşı başladı çıxışlar eləməyə, qızları mən deyərdim əzməyə, dırnaq arası təbii ki. Və indi Orxan yenidən əvvəlki Orxana qayıdıb. Bilmirəm, bəlkə də getmək vaxtınız gəlib. Yox, əvvəlki vaxtını deməzdim. Çünki baxıram, bəzən hərdə nə olur, səhvlərim olubdur, düzdür. Amma qrup deməzdim. Mən yaxın olan oğlanlar olub burada. Məsələn, Fərid də, Murad da yaxın. Gördüyünüz kimi, əziz tamaşaçılar, mən müdaxilə eləyəcəm. Yenə deyir, qrup deməzdim. Qrup deməzdim. Yaxın bilirəm, son necə qrup ola bilər. Siz konkret olaraq qruplaşmışdınız. Yox, qruplaşma da orada. Yenə deyirəm, yaxındır. Yəni, özümü yaxın bilirəm. Yəni, bilirəm ki, çöl həyatına çıxsam, çöl həyatında da onlar mənlə dost kimi qalacaq. Əlbəttə, dost olacaqsınız. Çöl həyatında dost olsaq demək qruplaşmadı. Yox, məsələ ondadır ki, siz burada bərabər yaxın dostluq münasibəti qurmuş, o öz yerində. Amma siz xanımlara qarşı bir mənalı olaraq qruplaşmışdınız. Yəni, hansısa bir işi icra edəndə, hansısa bir fikirlərinizi izah edəndə başlayırdınız. Məsələn, mələyin firmada olarkən də, mələyə qarşı bir neçə dəfə, siz mələyin həmişə tərəfini saxlayan oğlanlardan olmuşsunuz, amma o qrupun diktə etdiyi fikirlərə görə mələyə qarşı yaxın olmaq. Xeyr, hamilə deməzdim. İndi olur da, mələyi xətini çox sevmişəm. Arada söhbət də ola bilər, problem də ola bilər. Həmişə yaxın münasibət ola bilməz ki, yemək verilmən vaxtım, onu öz yeməyimi yeməmişəm doğrudan. Heç kim oğlan vermirdi. Mən yeməyimi ona verdim. Prosto o biraz orada səhv elədi mənə qarşı. Hansı səhv nəzərdə tutursunuz? Mən demişdim ki, kömək eləmə onlara qızlara. Çünki sənə dalınca danışırlar. Yəni, çox sözlər demişdilər. Dedim, heç birinə kömək eləmə, amma getdi onlara. Siz bəs buna görə demişsiniz də? Arxasıca mələyin danışıblar deyə onlara kömək eləmə. Bələ, də. Yoxsa onların qrupu deyir ki? Yox, yox, valla. Çünki dalınca danışırlar, təzdən gedirdi onlarla yaxın olurdu, bir olurdu. Bu da xoşdur, kimsə sənə dalınca danışır, amma yəni onlarla yaxın olursan. Bu onun seçimidir də. Onun seçimidir, amma istəmirdim, deyil olsun. Siz niyə müdaxilə edirsiniz? Xətrini istəyirdim ona görə. Xətrini istəyirdi ona görə, amma mələyə çıxıb gedəndə onu yola saldı. Bəli, yola salmışam, özü də təntənə sürətdə. Təəssüflər olsun ki, yola salıb, yoxsa başqa salmayacaqdı. Orxan, mən əvvəldə də qeyd elədim ki, əvvəlki Orxan deyilsiniz, yenə sakit, darıxırsınız deyəsən firmadan, kənar həyatınız üçün. Belə deyim də, əvvəl qızlarla düzdür, çox söhbətimiz olurdu. Bir az səhvləri olurdu, amma indi görürsən ki, qızlar da mehribanlaşırıb, hər şey yaxşıdır. Qızlar mehribanlaşırlar. Bəli, mehribançılıqdır. Əvvəl olurdu, bir az agresiv cavab verirdilər. İndi görürsən ki, səhvlərin başı döyüblər, mehribançılıqdır, sakitçilik olurdu. Yəni, hər fikri, hər cümlənizdə qızlar öz səhvini başa düşüb, qızlar. Bəs oğlanlar səhvsizdir. Xeyr, bizdə də səhv olub, amma indi mehribançılıq oldu, yəqin ki, İki tərəfdə səhvin başa düşüb, mehribançılıq yaranıbdır. Nə gözəl. Siz düşünürsünüz ki, bu uzun ömürlü olacaq? Mənim fikrimcə, yəni bu uzun ömürlü olar. Yəni, indi təzə ola bilər, kollektiv gəlsin, yəni nəsə dəyişsin, amma hələ ki, hər şey yaxşıdır. Xoş keçir, avlar xoşdur. Mən sizin gəlib aranızı... Yox, elə bir şey məncə daha ola bilməz. Niyə ola bilməz? Ola bilməz, elə fikir. Yəni, düşünmürsünüz ki, kənarda kimsə kimisə arxasıca danışır. Oğlanların, yaxud qızların. Ola bilər, indi hamıya 5 barmağın 5-i də 1-dir. İndi ola bilər aramızda çürük də olsun, nə bilim, tanış. Çürük deyirsiniz, mənim yadıma bir söz düşür. Bu söz, çürük sözü əslində ifadə olunması gözəl deyil, gözəl səslənmir bir xanım haqqında. Xanım haqqında deyilə, fərq yoxdur, oğlandır. İştirakçı arasında, sizin iştirakçılar arasında bir xanım haqqında həmişə bu sözü deyirdilər. İştirakçı yoldaşlarınızdan biri, mən indi adını çəkməyəcəm. Həmşə deyil, aramızda biri var. Bizdə o üç, həmin o sözü deyən insan da yoxdur indi, gedib. Siz bilməliyiz deyəsən. Yəqin mələyə fikirləşiblər. Yox, Nərmin haqqında həmşə deyirlər. Hə, Nərmin haqqında. Ola bilər, yox. Nərmini səsləyib çıxartdınız, geri qayıtdı. Nərmin düzdür, olurdu. Əvvəl biraz çox agresiv danışırdı, nə bilim. Pis ifadələr eləyirdi, amma indi görsən ki, xoşdur, iş görür. Artıq başa düşüb səhvlərin. Hə, səhvlərin başa, insan da indi olur da, bir müddətliyi bir şeydir, olur, səhvlərin başa düşüblər indi. Yəni ki, hər şey indi daha firmada daha maraqlıdır. Orxan, gələk əsas məsələyə. Yadınızda da demişdi, sevdiyiniz qız var. Bəli, demişdi. Nə oldu? Yaxşı oldu. Mesaj yazıb, olub ki, mesaj yazsın, mən oxuyum bilmədən, adını çəkim, mən axtarmıram onu. Siz eşitmişsiniz, amma özünüzə yaparmışsınız ki, güneşi tanırsınız.
Yox, çünki o sosial şəbəkələrə girmir, yəni qoymur. Amma yadınızda mən müraciət edəndə siz sakit dayanmışdınız. Yəni mən deyirdim, xanım əgər Facebookda varsa, siz də dediniz ki, bəli. Mesaj yazsın. Yoxdur, Facebookda satdı, yoxdur. Elə yerlərə girmir, xoşlamıram mən elə yerlərə. Aa, xoşlamır. Bəli. Xasiyyəti ağırdır. Yəni qoymamışam ki, girsin elə yerlərə. Hə, niyə? Nə var ki burada? Çünki mən burada, o orada. Mən nə bilim, indi ona kim yazacaq, kimə zəhmət. Yazsınlar, güya həyatda heç kəs... Yəni, nədən sıxortalanıb ki insan? Kimsə yaza bilməz ki? Yox, kimsə yazmalıdır. Ola bilər də hər cür insan var. Biri nəyi niyyətini yazar, başqa fikirlə yazar. Bəli, əlbəttə ki, müxtəlif düşüncəli insanlar var. Bunu biz Facebook zamanında da şahidi oluruq. Hansı fikirlərlə, necə ifadə edirlər fikirlərini. Amma insanın özündən çox şey asılıdır. İnsanla cavab verməyə bilər. Ola bilər, indi o... Oblik arşı tərəf ola bilər ki, elə bir söz yazsın ki, o da xoş görür axı mənə. Bəli, başlatıram sizə, əlbəttə ki, sizin seçiminizlə hörmətlə yanaşıram. Çox sağ olun. Təşəkkür edirəm Orxan sizə, müsahibəniz üçün. Ümid edirəm, bu mehribançılığınız uzun ömürlü olacaq. İnşallah. Qısa müddətli olmayacaq. İnşallah, yaxşı olun.